Azerbaycan neokolonializm meyillerinin artmasından oldukça narahattır. Dekolonizasiya prosesi nəticəsində yaranmış koşulmama hərəkatı keçmişin bu utanç verici mirasına karşı qətiyyətlə mübarizə aparmalı və onun tamamilə aradan qaldırılmasına öz tövbəsini verməlidir. Neokolonializmi hələ də davam etdirən ölkələrdən biri Fransadır. Fransanın Avropadan kənarda idarə etdiyi ərazilər Fransız müstəmləkə imperiyasının iyrənç qalıqlarıdır. Fransa Qəmər adalarının Mayot adası üzərində suverenliyinə, həmçinin Yeni Kaledoniya xalqının, o cümlədən özünün digər dənizaşırı icma və ərazilərində yaşayan xalqların hüquqlarına hörmət etməlidir. Mən öz haqq işlərini və azadlıq arzularını beynəlxalq ictimaiyyətə çatdırmaq üçün Bakı Nazirlər Görüşü çərçivəsində tədbir keçirəcək Fransanın dəniz aşırı icma və ərazilərindən olan hörmətli nümayəndələri salamlayıram. Fransanın soyqırımla müşahidə edilən hakimiyyəti dövründə 1,5 milyona yaxın Əlcəzairli qətli yetirib. Hələ də Paris Muzeyində Əlcəzairli azadlıq döyüşçülərinin kəllə sümükləri müharibə qənimətləri kimi saxlanılır. Bu utanç verici və iyrənç hərəkətdir. Biz Fransa Prezidenti Emmanuel Macron'dan həmin qəhrəmanların qalıqlarını Əlcəzairə təhvil verməsini tələb edirik. Özünü yalandan insan haqlarını və beynəlxalq hüququn müdafiəçisi kimi qələmə verən Fransa hələ də digər ölkələrin daxili işlərinə müdaxilə edir. Fransa qoşunlarının bu yaxınlarda Mali və Burkina Faso'da çıxarılması onun Afrikadakı amansız neokolonializm siyasətinin uğursuzluğa məhkum olduğunu bir daha göstərdi. Təəssüf ki, Fransa Azərbaycanın Qarabağ bölgəsində Erməni separatizmini dəstəkləyərək geosiyasi rəqabət, xarici hərbi mövcudluq və orientalizm müstəmləkəçilik siyasəti ilə Cənubi Qafqaz regionunda eyni mənfur təcrübəni tətbiq etməyə çalışır. Fransa 20-ci əsrin ikinci yarısı boyunca Əlcəzairdə və özünün dəniz aşırı ərazilərində, Sakit Okeanda, Fransa Polineziyasında bir neçə nüvə silahı sınağı keçirmiş və bununla da qlobal səviyyədə ətraf mühitin deqradasiyasına yerli icmalarda ciddi sağlamlık problemlerine sebep olmuştur. Fransa öz müstəmləkə keçmişinə, qanlı müstəmləkə cinayətlərinə və soyqırım aktlarına görə qoşulmama hərəkatına üzv olan Afrika, Cənub Şərqi Asiya ölkələrindən və digər ölkələrindən üzr istəməlidir. Bir neçə gün əvvəl Niderlandın kralı ölkəsinin müstəmləkə keçmişinə və qul ticarəti ilə məşğul olduğuna görə rəsmən üzr istəyib. Biz onun fransız əmkarını da həmin hərəkət etməyə çağırırıq. Heç vaxt olmamaqdansa gec olması yaxşıdır. Əcdadları müstəmləkə siyasətinə məruz qalmış, qul kimi istifadə olunmuş, öldürülmüş, işgəncələr verilmiş və alçaldılmış insanlardan milyonlarla insanın qarşısında üzr istənilməsi yalnız Fransanın tarixi günahının etirafı deyil, həm də Fransanın Əlcəzairli yeniyetmənin vəhşicəsinə öldürülməsindən sonra üzləşdiyi dərin siyasi, sosial və humanitar böhranın nəticələrini aradan qaldırmasına kömək edəcək.